Türkiyəyə müalicəyə yollanan xalq artisti Naibi Allahverdiyevanın halı pisləşib. İqaz xəbər verir ki, o bu barədə İlgizlə izlə verilişində məlumat verib. MRT olundum, boynumu Doppler elədilər. Psixiatr məni danışdırdı, kardioloq 2 dərman yazdı. Evə gəlib həmin dərmanları qəbul etdim. 2-3 gündən sonra vəziyyətim pisləşdi. Mən bunları niyə deyirəm? Çünki uzaqda qalıram. Onlar bilir ki, vəziyyətim pisdir. Mənə dedilər ki, bizdə maşın yoxdur. Siz gəlin. Səhəri gün maşın tutub Şişliyə getdik. Evdəkilər bir gün öncə üstümə təcili yardım gəldi. Məni xəstəxanaya yerləşdirdilər. Bilirsiniz də, burada hər şey pulludur. Səhətim çox pis idi. İynə vurdular. Bütün bədənim çeydi. Məndən analiz götürdülər. Dedilər ki, bir dənə zəif mikrobum var. Dedim ki, mənim pulum yoxdur. Artıq biletləri də almışdım. Uçmalı idim. Vəziyyətim pisdir. Bakıya gəlmək istəyirəm. Gələ bilmirəm. Təzyiqim var. Səhərə qədər yatmamışam. Bədənim yanır. Deyirlər, gəl təzədən MRT edək. Halım çox pisdir. Təyyarəyə minə bilmirəm. Mənə kömək etsinlər. Normal həkimə yönləndirsinlər ki, heç olmasa Bakıya qayıda bilin.